Azərbaycan Ermənistan dövlət sərhədinin Kəlbəcər rayon istiqamətində dekabrın 8-i gecə saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi növbəti təxribat nəticəsində şəhid olan hərbi qulluqçumuz Əsgər Əliyev Vasif Adiloğlu dəfn olunub. Şəhidin nəşi Siyəzən rayonuna gətirilib. O doğulduğu Zarat kənd qəbristanlığında torpağa tapşırılıb. Şəhidlə vida mərasimində Siyəzən rayon icra hakimiyyətinin rəhbərliyi, hüquq mühafizə orqanlarının əməkdaşları, hərbiçilər və rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Şəhid Asif Əliyev evin tək oğlu olub və onun hərbi xidməti başa vurmasına 20 gün qalmışdı. Onun atası da 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. Qeyd edək ki, Asif Əliyev dekabrın 8-i gecə saatlarında Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayon istiqamətində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində şəhid olub. Allah rəhmət eləsin.